hibrid avtomobillərin qiymətlərinin yüksəlməsi yox, hibrid avtomobillərin köhnə qiymətə qayıtmasını desək daha doğru olar. Çünki bu qiymətlər əlavə dəyər vergisi alınmadığına görə dövlət tərəfindən endirilmişdi, vətəndaşlar üçün daha əlçatan idi. Dövlət öz payına düşən əlavə dəyər vergisini almırdı vətəndaşın xeyrinə olaraq. Yanvar ayının 1-dən isə əlavə dəyər vergisi alınacaq və bu qiymət dəyişikliyini gətirib çıxaracaq. Və mən deməzdim ki, əlavə dəyər vergisinin vaxtının bitməsi hibridlərə olan marağı azaldacaq, elə olmayacaq. Hibridlərə olan maraq böyükdür və populyardır bizim ölkəmizdə. Ötən ildə ixal olunan maşınların təxminən 40%-ni hibridlər təşkil edib. Ona görə də bu maraq qalacaq olduğu kimi hibridlər yenə də bizim ölkəmizdə populyar maşın olaraq alıcıların diqqətini cəlb edəcək. Amma elektromobillərlə bağlı bunu deyə bilmərəm. Elektromobillərə maraq böyük idi bizim ölkəmizdə, amma populyar deyil idi, böyük tələb də yox idi. Ona görə elektromobillərə olan tələb artmayacaq, amma əksinə azalacaq. 2026-cı ildə avtomobillərin qiymətinin kəskin artması gözlənilmir, yəni belə olmayacaq. Bəzi modellər var ki, onların qiyməti dəyişə bilər. Məsələn, yaşı 7 ilə qədər olan, nisbətən təzə, az köhnəlmiş avtomobillərə tələb artacaq. Çünki bu ildən yaşı 7 ildən çox olan benzin və dizelli mühərrikli avtomobillər ölkəmizə ixal olunan zaman mühərrik həcminə görə alınan aksiz dərəcələri dəyişdirilir, artır. Bu səbəbdən də o avtomobillər cəlbedici olmayacaq. 7 ilə qədər olan avtomobillər 2019-25-ci il arası istehsal olunan maşınlar daha cəlbedici olur və onların qiyməti təxminən 5-10% civarında yüksələ bilər. Mühərrik həcmi 3000 kub santimetrdən yuxarı olan benzin və dizel mühərrikli köhnə maşınların qiymətində isə 5-10% civarında enmə ola bilər. Azərbaycanda avtomobillərin qiymətinin kəskin dəyişməsi o halda baş verə bilər ki, Azərbaycan manatında devalvasiya olsun. Ya kəskin manat enmə olsun digər valyutalara nisbətən, ya yüksəlmə olsun. Bu zaman ola bilər. Qalan vaxtlarda Azərbaycan avtomobil bazarında maşınların qiyməti kəskin dəyişmir.